Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Dostlar, bugünkü videoda qısaca olaraq Formula 1 ilə bağlı hansı yollar bağlı olacaqsa o barədə danışmaq istəyirdik. Çünki bu aktual bir mövzudur və bildiyiniz kimi 13-15 sentyabrda Bakıda Formula 1 yarışı keçiriləcəkdir və bununla bağlı bir neçə yollar bağlı olacaqdır və bu sabahdan etibarən baş verəcək. Bugün sentyabr ayının 8-idir. Sentyabr ayının 9-undan etibarən isə müəyyən bir yollar bağlı olacaqdır. Yəni şəhərin mərkəzində olan yollar. Gəlin bir də baxaq görək hansılardır. Əlbəttə ki, həmişə olduğu kimi videonun altında mən mütləq şəkildə linki qeyd edəcəm ki, siz də özünüz keçid alaraq ətraflı məlumat oxuyasınız. Deməli, sentyabr ayının 7-si gecə saat 01:00-dan etibarən Puşkin küçəsinin və Üzeyir Hacıbəyov küçəsi və həmçinin Neftçilər prospekti ilə kəsişməsində olan hissə artıq bağlıdır. Bundan əlavə olaraq isə söylədiyim kimi sabahdan etibarən Bakı şəhər halqasının keçdiyi küçələr və trekin əhatə etdiyi ərazilər bağlı olacaqdır. Yenidən hərəkət sentyabr ayının 17-sində bərpa ediləcəkdir, səhər saat 08-dən etibarən. Odur ki, əgər yolunu şəhərin mərkəzindən keçirsə, bunu mütləq şəkildə nəzərə alın. Ümid edirəm ki, məlumat üçün faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyə ümid edirəm.